çətindir. Çətindir. Oradan da çətindir. Çox çətin vəziyyətdir. Çox çətindir. Çox çətindir. Düzəlmir keçin. Vəziyyət çox pisdir. Dərslər sentyabrın 15-də başlayır. Yeni tədris ilə artıq qapdadır. Valideynlər də məktəb bazarlığını yekunlaşdırmaq üzrədirlər. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhəri əhalisi arasında sorğu keçirdik. Görəsən, bir şagirdi məktəbə yola salmaq valideynə nə qədər məbləğə başa gəlir? Ailənin büdcəsi buna imkan verirmi? Yox, büdcə çatmır. Elə ailələr var, vəbşi aylıq almırlar. İndi mən nənəsiyəm. Qızım işləmir, mən dövlət qulluqçusuyam. Mənim səbəbim, mən nəvəm paltar geyinib məktəbə gedə biləcək. Dövlət bunu nəzərə almır. Uşaq pulu yox. Uşağa eyni paltar olsun. Hər məktəb bir cür paltarı, hər sinif başqa cür. Bu, vəbşə düzgün deyil. Yox, dolanma çox çətindir, dolana bilmirik. Ortalama olaraq, valla, yəni, hal-hazır ki, dövr üçün, belə deyim də, mən özüm çəkdiyim xərci deyə bilərəmsə, ortalama 350 manat xərç çəkmişəm. Qızım birinci sinifə gedəcək. Hələ bir uşaq. Hələ bir uşaq da. 350 manat rovna xərç çəkmişəm. Yəni verilən QA ki bu şeylər var idi. Məktəbli formaları zad 19 manatdan, nə 15 manatdan deyirdilər. 2 dənə qolu gödək, bir qolu uzun, bir qolu gödək forma almışam. Bir dənə də yubka 100 manata. Dəftər kitabada bir hardasa bir 150-200 manat vermişəm. Hələ ki, yəni yerdə qalanlarında indi Allah bilir, oradan-buradan çıxanlar da olacaq ən azından. Yəni, tək... 350 manat bir uşağa vermişəm mən, bəli. Neçə uşağınız məktəbə yola salacaq? Mən bir uşağa, bir qızım var, birisi balaca da elə. Belə mənim aldığım maaşa görə yetir, bəli, amma yəni indi hamı yeni vəziyyətdə yaşamır ki, bəli, əlbəttə ki, yəni elə ailələr var ki, yəni dolanışıq aşağıdır, yəni aylıq əmək haqqı aşağısıdır. Amma mənim aldığım əmək haqqıya görə şükür Allah, yəni belə deyim, əziyyət çəkmirəm uşağı məktəbə yola salmağa, amma ki, yəni digərləri var, elə adam var ki, məsələn, aylığı 350 manat, 300 manat işləyir. Əlbəttə ki, onda çətinlik olar onun üçün. Yəni ki, ödəmir, özümüzə kirədə qalırıq. Belə çətinlik çəkirik, həqiqətən. Yəni problem var. Bəzilərini də çatdıra bilirik, bəzilərini çatdıra bilmirik. Özümüzə məktəbə də qoyuruq, onunsa hazırlığa da qoyuruq. Hər yer, bir dənə qızımcaz işləyir, o da bizi dolandırır. Elə o da biraz çətinlik çəkir, gət çatdırır, gət çatdırmır. Yəni ki, belə problemdir. Mən elə indi Talkuçkadan gəlirəm. Valla 150 manat xərcləmişəm ancaq. Ayaqqabı, bir iki şey almışam, hələ yarısı qalıb. 300, ən aşağı 300-400 belə götürüb. Yəni, kitabları zat da azı, 400. 4 ay, 5 ay qabaqcadan hazırlaşırsan da, atırsan. Dala, yemirsən, içmirsən, 100 manat, 100 manat yığırsan, belə. Yəni, büdcə yetməzliyi hamıda var da. Kimə çatır ki, büdcə çatışmamazlığı var. Deyim ki, çatır, yalan olar. Çox bahadır. Mümkündür, doğrudan da çətindir. Formanı heç tapa bilmirik. Məcbur qalıb parçanı alıb tikdirmişik yubqasını uşağı. Çünki yoxdur forma. Neçə gün gedib gəlmişik forma üçün. Mümkün gördü, bir sözdən çox çətindir. Yəni, ailənin büdcəsi yetirmi bir uşağı məktəbə ürək istəyən kimi yola salmağa? Əziyyətlə də. Çox əziyyət çəkdik. Məcburuq da, neyiniyək? 5 dənə nəvəm var. 5 nəvəni məktəbə yola salmaq üçün ən aşağısı bir 1000 manat lazımdır. Çünki bu saat geyim, paltarları, köynəyin qiyməti, şalvarın qiyməti hərəsi 30-35 manat eləyiblər. Yəni çatdırma olmur, bir köynək deyil. Ayaqqabısı var, çantası var, svitrisi var, nə bilim, ayrı geyimləri. Yəni ona görə də hər şey çox həddindən artıq qiyməti bağlaşdırıblar. Ona görə də çox ailələr hələ bəzilərində indi çatdıra bilir, bəziləri vaxtı çatdıra bilmir. Ona görə ki, onların maaşı o qədər yüksək deyil. Bilmirlər uşağın əyninə verirlər, bilmirlər yeməklərini bağırlar. Ona görə çox çətin vəziyyətdir. Bunu biraz nəzərə alsınlar ki, çoxsa məktəb uşaqlarının geyim ləvazimətidir, çantasıdır, kitablardır. Onu biraz tənzimləsinlər qiymətlərini. Birinci sinif uşağı o qədər ehtiyac, o qədər kitablarda, o qədər böyük sumkalarda, ağır sumkalarda qəti ehtiyacı yoxdur. Ona görə ki, ən inkişaf elədilmiş ölkələrdə, elə Avropa ölkələrində götürək, Finlandiyanı götürək. Yəni, orada təhsil və nəticələr çox böyükdür. Orada birinci sinifdən dördə qədər demək olar ki, heç uşaqlara ev tapşırığı verilmir. Uşaqlar o qədər yüklənmir. Buna mən hesab edirəm ki, yəni diqqət yetirmək lazımdır. Valideynlərin də əlbəttə
Yəni çox çətindir çatdırmaq vəsait ilə onların tələbatlarını. Ailə üçün çox çətindir. Kitabların özü indi o məktəbdə nə kitab verilirsə elə bir şey də var. Ancaq o kitablar işlənmiş, çox vaxtı içini yazılmış, çirkli bir uşağı həvəsləndirməyən bir kitablardır. Təzə kitablar üçün də əlbəttə onlar bahalıdır və ailə üçün çox çətindir. Adi orta statistik ailə üçün, bir neçə uşağı olan ailə üçün. Çox vaxtı elə bir tək ana da uşaq böyüdür. Əlbəttə hamı üçün çətindir. Bugünkü gün də çətindir. Yəni büdcəyə baxanda maaş bugünkü gün də 500 manatdır hara gedirsən. Yəni maksimum 600 manat. Bir dənə də uşaq başa gəlir 300 manata yaxın. 280 sənə minimum belə götürək də ucuz şey paltardır, geyimdir, bunun ləvazimatlardır. Yəni, ən aşağı götürəndə 300 manata başa gəlir. 250-300. Amma yaxşı belə keyfiyyətli bunun sumkasını götürsək, paltarını götürsək daha çox eləyir. 400 manat. Yəni, bugünkü gün əlbəttə ki, çətindir. Büdcəniz yetirmi bu uşaq məktəbinə? Əlbəttə ki, açığın desək, xeyir, yetmir. Çünki ailədə bir nəfər işləyəndə də bu daha gücü olur. Yəni, iki uşağı da yola salanda, təbii ki, bunun başqa problemlər var, bunun komandalar var, sonra nə bilim, başqa ehtiyaclar da var. Bunun əlbəttə ki, yetmir. Bir uşağı məktəbə yola salmaq çox bağa başa gəlir. Məktəb formasını eləyiblər od qiymətinə, inan keç endirim də etmirlər, bilirlər ki, buna tələbat artıb, məcburidir, hamısını məcbur edirlər ki, forma olmalıdır. Təbii ki, də sinifdə bütün uşaqlar forma geyinirsə, mənim uşağım geyinmirsə, burada özümü pis hiss edirəm, deyirəm, niyə uşağım hamısından geriyə qalmalıdır, eyni formada olmalıdır, uşağın həvəsini məktəbə dərsə artmalıdır təbii ki. Amma bizim ailəmizin büdcəsi demək olar buna yetmir. Ailədə bir yoldaşım işləyir, 5 baş ailə saxlayır. Mən də anayam, işə getsəm bəs uşaqlarımla kim məşğul olacaq, onların dərsindən kim məşğul olacaq. Çox çətindir. Həqiqətən də bu zəmanədə uşaq oxutdurmaq, geyim almaq çox çətindir. Hələ bir uşağın məktəbə gedir, demək olar çətindir. 100 neçə manat bir formaya mən demək olar ki, pul vermişəm. Bunun sumkası var, dəftəri var, ruçkası var. Məktəb başlayacaq, hər bir ayda nəyəsə görə pul yığırlar. Vermirsən də alınmır, uşağın geriyə qalır. Biz də anayıq, biz də valideynik istəyirik ki, övladımız yaxşı geyinsin, keçinsin, yaxşı oxusun, sinif yoldaşlarından geridə qalmasın. Amma görürsən ki, çox çətindir, haradasa adam elə bil ki, geriyə qalır. Heç olmasa forma məktəbə istəyirsinizsə, bunun qiymətini biraz azaldır. Deyirsiniz ki, Bakı tikiş evi tikir. Bunu başqa ölkə tikib göndərmir ki, öz ölkəmiz tikir də. Onu biraz aşağı qiymətdə eləsəz nə olar ki? Siz də kasıbları düşünün, fəhli ailələri düşünün, şəhid ailələrini düşünün. 300-350 manat pul lazımdır ki, uşağın vəsaitini yerinə yetirsin. Bunun kitabıdır, bunun jurnalıdır, bunun nətər deyərlər, sumkasıdır. Bir dəqiqə 120-100 manatdan aşağı bir dəqiqə sumka yoxdur. O cümlədən formalar. Formalar həmçinin də tapılmır. Təhsil Nazirliyi ara baxır, bilinmir. Bu formalar tapılmır. Biz zülüm-zülüm gəzirik. Məktəblər deyir ki, forma olsun, amma formaya gedirik, axtarmadığımız yer yoxdur, tapılmır. Dediklər forma yoxdur. İndi biz hara müraciət edək, necə olsun, bilinmir. Kasıb təbəqə üçün sıfırdır. Sıfırdır. Demək olar ki, yox dərəcəsində. Bir uşaq üçün aşağısı 300-350 manat lazımdır ki, uşağı təmin, yaxşı təmin edə biləsin. Bu da normal 300 manat maaşdır. Hökumət tərəfindən verilən maaş. Bunu necə ödəsin, bilinmir. Özümün heç bir nəvəm yoxdur, övladım yoxdur. Amma mənlə üzbəüzdə yaşayan qonşum var Cəlilabad rayonunda. Hal-hazırda işsiz qadındır, tənhadır, bir qızı var, məktəbə gedəcək. Onun üçün hər şey problemdir bu dəqiqə. Hər kitabdır, dəftərdir, paltardır, hamısı alınmalıdır, heç nə alınmayıb. Tənha qadın nə eləməlidir? Bax, onun üçün problem var. Köməkli olunsa ona çox gözəl olar. Bölgə necə gedir? Adı küçənin adı yeri. Cəlilabad rayon, Mehdi Hüseyin küçəsi, ev nömrü 12. Çox kasıb sığırdır. Düzəlmir kesinlikle. Rəzəcə çox istəyir. Bu günlər, iki gündə yəni qiymətlər çox bahalıdır. Mümkünət yoxdur. Borsqa zəlib alırsan paltar, dəftər, ruslar. Çox qiymətlər qalxıdır. Bahalıdır.